Bircə yuyub asmışdım, lap bu dəqiqə. Bütün zəhmətim hədər getdi, görürsən sən Allah, görürsən. Hə, nə olub? Hə? Sizin qəylətə yerə siz canilər, hamını canısınız. Görürsən neynilər, görürsən. Şamama, aha Şamama. Şamama, hey! Nə olub Südabə, niyə qışqırırsan? Buna bak, koca vaxtında deyəsən xərifləmsən ha. Vedrəni hara gəldi vızıldadırsan. Belə də şey olar, bir bax da. Boş-boş danışma ayıbdır. Nə vedrə, nə su, nə danışırsan? Bu de. Buyur. Başıma xeyr. Özü xalxın vedrəsini götürür. Sonra da qışqırıb bütün həyəti dəng eləyir. Kim götürür, mən? Bir də əlim o vedrəyə vursan, Allah mənə qənim olsun. Bu vedrə kimindir? Kimindir, hə? Andıra qalsın, vedrə də sizdə. 100 dəfə demişəm bu quyunun ağzını açıq qoymayın. Bəyəm, mən bilmirəm, onun vedrəsidir də. Elə gözü məni görür. Mənim üstümə qışqırmaqdansa, get öz uşaqlarına göz ol. Ay, səni görürsən sən Allah. Başı ora niyə soxmursan? Yer tapmadın oynamağa, ay sən. Sabınlamaq lazımdır. Bu deyil mənim vedrəmi götürən. Niyə belə edirsən, ay bala? Sənsiz də bilirəm nə eləmək lazımdır.